Kendin gördün. Yok yok. He, devam edin ki hattı dinleyicimiz var. Vakti dinlemedin. Alo demek istiyorum. Salam. Kimle danışırız bey? Buyurun sualınızı verebilirsiniz. Zahmet olmasın vakti bilmeden. Çok az fazla zamanımız kaldı. Buyurun. Teşekkürler minnettarım. Teşekkürler. Ben sualını cevap alacağım. 96 yazabilirsiniz. Azerbaycan İtalyan'da. Kazı Fahim'in sevdiği beğendiği başı kimdi? Buyurun. Buyurun. Я считаю, что мы на правильном пути. У нас хороший футбол. Не случайно имеем такие прекраснейшие результаты. Имеем такую команду, как Карабах. Имеем такую команду, как Дябеля. Сейчас подтянутся еще и остальные команды. У нас футбол идет на очень по правильному пути. Руководят правильные люди. Равнак Абдуллаев и Хан Мамедов. Очень правильные, умные и дальновидные руководители. Большим запасом и большим прицелом. Поэтому я считаю, что футбол у нас на очень правильном и хорошем пути. И у нас будут результаты очень нормальные, хорошие результаты будут. Это я вам гарантирую. Demek Kazbek Mehmet bildirir ki, daha doğrusu hesap edir ki, futbolumuz doğru yoldadır. Tesadüfi değil ki, yani bizim futbol komandalarımız, Qarabağ ve Qəbələ komandaları, misal üçün, büyük neticeler, büyük uğurlar gösterir. Bu da onun sayesindedir ki, futbolumuz, yani Rövnəq Abdullayev ve Elxan Məmmədov kimi uzaq gören ve güclü təşkilatçıların sayesinde inkişaf edir ve öz bəhrəsini de verecek yani. Teşekkürler. Bize SMS'ler yazdılar. Vaxt bilmeden SMS'ları okuyacak zahmet olmasa. SMS'ler 90-61 və 90-65 növrəli şəxslər yazır ki, Cavan Zeynalı və Alim Qasımov. Cavablar səhvdir. Və belə bir sual vermək istəyirəm ki, Cənab Bayev boş vaxt taparkən ən çox nə ilə məşğul? İlk gördüyü iş nə olur? Və 90-96 yaza bilərsiniz. Kazbek Tuayev'in Azərbaycan istiradasında bəyədiyi ifaçı kimdir axı? Bayaqdan top da sizi gözləyir, ləziz top da sizi gözləyir. Niyə tapa bilmirsiniz? Çox, yox, köməkliyə etməyək. Yaş, etmirik, kifayək, buyurun. В свободное время я обратно думаю о футболе. Ну, естественно, я думаю о своей семье, о своей, как и все нормальные люди. В первую очередь семья на первом месте, а потом уже все остальное. Но на первом месте обратно у меня обязательно футбол. Kazbek Mehmet bildirir ki, boş vaxtlarında o adətən yenə də futbol haqqında düşünür və eyni zamanda bütün normal insanlarda olduğu kimi ailəsi haqqında düşünür. Amma yenə də xüsusi vurğulayır ki, əlbəttə ki, bir daha futbol haqqında düşünür. Kazbek Mehmet, Barcelona yoxsa Real Madrid, Ronaldo yoxsa Messi? Nefçi Baku. Oo, süper, süper. Bu alkışlar da sizindir. Oo, süper. Vallahi billahi ben bu sualı bir neçin evvel verdim, cevap alırdım. Yani Ronaldo, Messi, Barcelona ya. Ama bu unikal ve fantastik bir cevabıydı. Muhteşem. İdman'da Instagram, Erişim Mobil Operatör 9096. Ama tapa bilmirler. Kazbek Mehmet, bizim verdiğimiz sualı belki bir ondan çok varyant gelir. Sizin Azerbaycan istiradasında. Yok yok, köme etmeye çok hayal ederim ama nedense kalbimiz hele yoktu. Ampanayla bir topun ve eleziz kol dinleyenleri gözlüyüz. Kazbek Tuayev'in Azerbaycan istiradasını beğendiği ifaçı kimdi? Nedir o ifaçı? Ama adını çekmeye çok üzüldüm Kazbek Mehmet. Ama neden o ifaçı sizin reyinize musikleri ve sənəti yatır? Söyleyebilirsiniz mi? Ama köbeni yetmeye dinleyicilere. Nədənsə kişi müəllimlərimizin yazılar. Bəlkə də xanımdır. Bəlkə də kişidir. Buyurun. Kazbek Mehmet bildirir ki, mən onun uşaqlıq illərindən tanıyorum həmən sənətçinə. Bir ipucu da vermək istəyir. Xanım sənətçi. Tamam. O zaman yön dəyiş. Köməli oldu. Bilmirəm, nə qədər qalb etrin, sonuna çatacaq mı, çatmayacaq mı? 5 dəqiqəyə yaza bilərsin. Hər iş mobil operatör 90-96 Kazbek Toyan Azərbaycan istəyir. Cavab, amma cavab səhvdir. Və efirin sonlarına doğru gedərkən idman proqramlarını televiziyalarımızı, radiolarımızı izləyir və bu proqram da 40 aydır fəaliyyət göstərir. Biz hər zaman çox möhtəbər insanları və peşəkar insanları burada olaq görmək bizim üçün şərəfdir. Eyni zamanda idmanda efirinə nə sözləri ola bilər, nə fikirləri ola bilər? Bu bir saat ərzində yormadıq ki, Kazbek müəllimi və
Bu mütəbər insanların ürək sözləri bizim üçün çox vacibdir. Eşidək sizin son dəqiqələrdə fikirlərinizi, Kazbek müəllim. Və qısa bir zamanda sizə yenə bir əziyyət verib burada görmək şərəfinə layiq olmaq istəyirik. Həqiqətən də. Və 90-90-da son saniyə var. Sizə isə yenə bildiririk ki, cavabları biz ancaq 90-90-da var. Buyurun, buyurun, buyurun. Мне очень приятно с вами общаться. От всей души я вас всех поздравляю. Вы великие профессионалы. Дай Бог вам здоровья. Kazbek müəllim deyir ki, yəni sizin hər birinizə deyir ki, təşəkkürümü bildirirəm. Çox xoşdur sizlə bir yerdə olmaq və eyni zamanda deyir ki, siz öz işinizin peşəkarısınız. Yəni siz də futbolun böyük dahisisiniz. Amma həqiqətən bayaqki cavab vallahi bir kitablara düşəcək bir cavab idi. Yəni çox möhtəşəm bir cavab idi. Ronaldo, Messi, Barcelona, yox, yox, Neftçi Baku və Slav. Zaten Kazbek müəllim belə cavab. Bəli, belə də olmalı idi. Yəni bu da bir gənclərimizə örnək idi. Sizə möhkəm can sağlığı. Daha bir SMS-imiz var, oxuyaq. 9061 bir daha yazır ki, Flori Kəlmiyyə. Cavab səhvdir, bir SMS-dən, bir nömrədən cavab bir SMS gəlsin. Son saniyələrdə yaza bilərsiniz. Kazbek Tuayevin Azərbaycan estradasını bəyəndiyi və sevdiyi falçı kimdir? Bəy deyil, xanımdır. Amma cavablar səhv gəlir, son saniyələrdə yaza bilərsiniz. Və efirimizin sonuna 3 dəqiqə qalır. Biz Kazbek müəllimdən aldı istəyini bizim efir haqqında. Toxundu, söylədi fikirlərini. Bildirdi Kazbek fikirlərini, sevgisi bildirdi və yüksək peşəkarlı haqqında da yəni heyətin yalcı heyətini fikirlərini. İnşallah bu bizim bir... Bundan sonra istəyərdik tez-tez görək Kazbek müəllimi proqramımızda. Sizə əsas odur ki, can sağlığı arzuluyuruq ki, bizim proqramımıza iştirak edə bilərsiniz. Möhkəm can sağlığı. 49-34 Allah qoysa. Allah qoysa. Bizə unikal cavablar gəlir. 49-34 nömrəli şəxs yazır ki, Zeynəm xanım. Cavab səhvdir. Kazbek müəllim, səhvini qaçırsınız, yoxsa... Yox. Qaçırsınız. Только хожу пешком. Пешком. Yalnız piyada gedir, hər əkət yəni piyada gəzirəm. Və 90-96-yı son saniyələrdə yaza bilərsiniz. Zeynəm xanlar bu cavabda səhvdir. Kazbek Toyevin Azərbaycan estradasında bəyəndiyi ifaçı və sevə-sevə dinlədiyi ifaçı kimdir? 19-25 yazır ki, Elmira Rəhmi. Cavab səhvdir, cavab səhvdir. Bütün variantlar deyirlər, Tural Kazbek müəllim, amma varsa son zənginizi qəbul edəyik. Amma cavabı efirdə söyləməsin. Yalnız etimasla qəbul edəyik, demək, fikri. Valla bilmədim bir saat. Hardan gəlib, harda getdi, keçdi. Və əziz dostlar, bugün çox hürmətli Kazbek Tuayevi böyük şərəf və məmnuniyyətlə proqramımızda qonaq qismində dəvət etmişik və bu şəkildə bizə jurnalist dostumuz Tural Bəlimətovun da çox böyük bir köməkliyi deyir. Və son SMS-lər varsa oxuyacaq, mən də Instagramdan görüb yazanlar. Hər birinizə dərin təşəkkürümü bildirirəm. Efirin sonuna doğru gedərkən son bir zənginiz varsa qəbul edək. Son bir dəqiqə. Və son bir dəqiqədə də təbii ki, alqışlar. Bugün biz AFFA-nın İcraiyyə Komitəsinin üzvləri, Azərbaycan Futbol Məşqləri İttifaqının sədri, ixtisaslaşdırılmış Uşaq Gənclər Olimpiya Ehtiyatları Futbol Məktəbinin direktoru, SSR İdman Ustası Şöhrət Ordenli, çox dəyərli, gözəl insan Kazbek Tuayevi qonaq qismində idmanda da gördük və eyni zamanda bizə kömək oldu jurnalist dostumuz Tural Vəlimətov. Hər birinizə dərin təşəkkürüm və son sözlərimiz minnətdaram iştirakımıza görə. Tural, səndən başlayaq. Kazbek müəllim. Yox, Kazbek müəllim. Tamam, buyurun. От всей души вас всех поздравляю. От всей души. Вы великие профессионалы. Dirəkdən sizi təbrik edirəm. Siz çox böyük bir peşəkarsınız. Sizə can sağlığı arzulu və əllər bizdən öpürük. Minnətdaram. Çox sağ olun. Çox sağ olun. Təşəkkürlər. Mən sadəcə onu demək istəyirəm ki, mən Kazbek müəllimə təşəkkür eləmək istəyirəm. Sizə təşəkkür eləmək istəyirəm. Müəyyən yerlərdə mənim səhvim oldu. Bu həyəcanla bağlı idi. Sizə təşəkkür edirəm ki, səhvimi düzəltməyə mənə kömək elədiniz. Və mən bir daha demək istəyirəm ki, Kazbek müəllim gün böyük bir əfsanəyə bir yerdə o əyləşmək, onun fikirlərini təhrif etmədən tərcümə eləmək bir qədər çətindir. Yəni o fikirləri sona qədər izləyib onu tərcümə eləmək. Və eyni zamanda o demək istəyirəm ki, mən Kazbek müəllimə üç yaşda onda o qədər xoş oldu. Yəni belə bir çaplı, belə deyək, miqyaslı bir insanın, sadə bir insanla bir dost kimi, yəni bir həmkar kimi, ya həm yaşıt kimi danışmağa adama böyük bir zövq verdi. Və eyni zamanda onu deyə bilməsəm ki, mən deyəndə ki, mən Kazbek müəllimə tərcüməçiliyi edəcəm. İnanın, o qədər adam Kazbek müəllimlə bağlı məndən soruşur. Dinləyənlər də çox da lazımdır, məni tanıyanlar. Bir şey soruşur, çox az qaldı, amma soruşmaq lütfən. Kazbek müəllim, Tural Vəlimətovdan da bağlı bu qısa günlər içərisində çox gözəl fikirlər söylədi.
ama bende de siz Tural alın, sizde de büyük tesiratlar var. Allah sizden. Bugünkü bir saat arzında nece takdir olarak kıymetlendirdiniz? Великолепный, прекрасный. Teşekkür ederim. Çok sağ olun. Teşekkürler. Bitti programımız. Allah'a emanet ol. Can Azerbaycan Azad Agarazoğlu geldi. Düşünceler programıyla cevap ise İlhame Guliyeva'ydı ama hiç kes bunu yazmadı aziz dostlar. Allah'a emanet ol. Can Azerbaycan işimiz tamam.